Keçmişli rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı əməliyyat axtarış tədbiri həyata keçirilib. Nəticədə rayonun Çaxırlı kəndi ərazisində Bakı şəhər sakini 1991-ci il təvəllüdlü Sultanov Bəhlul Bəhramoğlu və Xaçmaz rayon sakini 1988-ci il təvəllüdlü Abbasov Vüqar Tahir Mirzaoğlu şübhəli şəxs qismində saxlanılıb. Əməliyyat axtarış zamanı Bəhlul Sultanovun idarə etdiyi Kia markalı avtomobilə baxış keçirilib. Baxış zamanı avtomobildən 2 kilogram 735 gram narkotik vasitə olan heroin və 835 gram metamfetamin aşkar edilib. Narkotik vasitələr maddi sübut kimi götürülərək polis şöbəsinə gətirilib. Abbasov Vüqar Tahir Mirzaoğlu və Sultanov Bəhlul Bəhramoğlu əməllərində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 234.4.1 və 234.4.3-cü maddəsinin tərkib əlamətləri olduğundan cinayət işi başlanaraq təqsirləndirilən şəxs qismində cəlb edilmiş və barələrində İmişli rayon məhkəməsinin qərarı ilə 4 ay müddətində həbs qəti imkan tədbiri seçilmişdir. Hazırda İmişli rayon polis şöbəsində istintaq davam etdirilir. Mirqəmər Məsimova, Səs TV, İmişli.